Aha, kişiler de izleyirler ay Ali Bey. Şey bildiler. Vallahi deme deme. Vallahi deme. Aha, ora ancak ilahiye göre gelirik Galina. Yazır gelin. Erden gelirden şey alır 100 manata. Gerdir almışam 300 manata. Sonra ben bilen de ki 100 manata alıp diyorum ne var mısın? Ne yapınlar? Hiç kim ötürmürüm. Özümə xərc deyirəm. Bax belə. Kürəyi belə. Bunu paylaşmışsınız, hamı soruşur. Hə? Bunu paylaşmışsınız. Paylaşmışam, bilirəm də, paylaşmışam da. Adam var yalandan paylaşır, hələ ki gələcək. Mən paylaşmışam, dükkanın içində karokadadır da. Sən bir də rengen elə bildi, içində nə vardı. Bugün nə demişdi? Bugün dükkan dolu adamla. Qəşəng bir məzəli söhbətim oldu. Həkimlərimiz də çox idi mağazada. Müştərilərimiz nəqsiyyətdə həkimlər idi. Həkimlər dolu idi dükanda. Mən də bir qəşəng söhbət eləmişəm, hamı gülür. Yetdidə də bir dənə ablava verdim axşam ki, ay xanımlar, axşamdır ya, kişilərin evə gələn vaxtıdır, uşunu hazırlamalısınız. Gedin dayda, yetdi deyə saat. Hamından qabaq özüm qaçdım. Hamı həm gülmək tutmuşdu, həm ağlamaq. Getməyi də istəmirdilər, gülürdülər də. Hmm, burada olan bəylərin də xoşuna gəlirdi o söhbət. Hə, doğrudan burada olanlara da ləzzət edirdi ki, sağ ol da, di bunu bayaqdan tutarsın, çıxsın da. Görən 5-dir, 6-dir, 7-dir gedmirlər, hələ işlənirlər. Alıblar, kassadadır malları. Bəlkə bundan yaxşısı çıxdı, bəlkə bundan yaxşısı çıxdı. Qoy hələ axtarım, qoy hələ axtarım, dedim yox, xanımlar bağlanırıq. Hə. Bu da bax belə bir qəşəng. Bütün klinikaların geyim tərzi podiumdur. Hə, bu da bir qəşəng ya, qəşəng bir xanım xatın dəstidir. Mama giysin, oğul üçün elçi getsin. Müəllimə giysin, vupusknoyda müdirə giyinsin. Təzə sezon üçün. Bax, direktor giyinsin, təzə mövsüm üçün tapşırıqlarını versin. Bax belə. Bax belə də belə mal, belə bir qolunda bir damcı mirvari var Şanel'dən. Belə var, iri dəndən mirvari, maya başı demişkən. Bunu kim geyməz? Bax belə. Aha, süftə mən verdim. Eliş yazır, can sağlığı ilə. Nə? Aha, mən kim istəyir, oxu mənə eləndə. Aha, sənə yazırlar. Əhvalı indi yaxşıdır, mağaza da əsəbi idi. Neynəmsən? İnsanıq da, əsəbləşmirsiniz siz, xanımlar. Kişilərlə az əsəbləşirsiniz, həmişə gülürsünüz. Hamımız adamıq da, olur da. Deyəm, sizin qardaşlar, yoldaşlar əsəbi olmur. Sağ olun, yaşım, siz necəsiniz? Biz də adamıqda, bir də görsən, mənə hissləndirir. Mən də his əsəbi oluram. Sonra da düz sən elədin. Niyə əsəbləşdirir, deyim. Bu götürür xanımlara, endirir. Da, deyim sizə, bütün içimizi. Qoyub gedirəm 5 dəqiqə iştacı, gəlib görürəm ki, Flankes xanım gəlmişdi, yaxın bir bacı padruqası, Slaviyanın müəllimələri, xarici dillərin yaxındılar da burada, ya da ki Azinin, hamısı burada padruq olub. Hə, Flankes gəlmişdi, indirdim. Deyəm, abalam, sən bunu zərərə vermirsən, bu elə eləyir, ya da gəlib görürəm, malla, abalam, bu 180 idi, nərimin, 135 növ şey yazmışsan, bu da götürür, indirir, başqa dükkanlarını ancaqla lap aşağı qoyur. Əsəbləşməsin, neynəsin? Xanımız yazır ki, əsəbi deməzdim, biraz ciddi olur. Bəli, işdə biraz ciddidir. Bəli, hamımız biraz daha ciddi oluruq işdə. Nardanına salmağa salamlayır. Gözəllər, ağı da. Qadınlarla çətindir işləmək. Bəli. Nə? Ancaq padruqalara indirirsiniz. Gəlin padruq olur bu ilə. Nərmin, bunun görsən, razirəzi dizi örtür, yoxsa dizi çıxır buradan, başını çıxmadı. Can ilahə, xəm yenə də səndən gördü. Əli bir də mənə çatırdı, ona görə. Uzundur, hə, xanımlar. Bizə eləmir, indirim, ay, eləməmişim. Uzun, bax, uzunluğa, bax, mənim boyumda uzundur. Sevdirəxəm, salamlayıram sizi. Uzundur, ya, mən qorxdum, dedim, bəlkə qısa yubqadır. Bu razirəzdim, bəlkə burdandır, olmaz axı bizdə elə, bilirsən özün. Bu uzun imiş, bu da bunun üstü imiş. Bu özü də bir müəllimə imiş, bir həkim imiş, bir salid nişan ergiyan xanım imiş. Bax belə, nərmiş nə qeyirirsən orada? Mən bura ünvanımızı sabitləməyə çalışıram. Eləmə, elə koordinatları ver də, sabitləmə. Koordinatları verirəm, yenə də soruşuram. Ver koordinatları, de.
koordinatları verim. Hə, gördünüz? Bax elə olub da. Deməli xanım yazır ki, qoy oxuyum da, Əli. Biz donaldıq, endirim istədi. İlahə xanım ağızlaşdı mən sənə. Əsəbi cavab vermisən mənə. Hə, görürsüz də. Və ona görə əsəbləşirəm ki, elə olub da. Xanımların nə xəbəri bunun rəsxodundan, xərcindən, hər şeyindən daha açıb tökmürəm. Hə, verək də, verir götürür. Zaten ucuz qoyuruq, götürür laf etsilçiyə edir malları. Hazır. 100% mən əsəbləşmim sənə qazanım, mən də küçüb geyirmiş. Yaxşı, eləsək o dost qazanırıq illərlə. İllərin dostları poçumdadır, müştərilər. Bəli, geç. Yoxsa dayı, üç dənə hardansa işləyib, hardansa harasa atlanan işçilər illərin dostu olmur. İllərin dostu ailələrdir, müştərilər. Hansı ki, həqiqətən də illərin dostudur müştərilər. Yoxsa ki, 5 ay orada işlədim, 6 ay burada işlədim. Nə bilim, neynədim? Hə, nərmiş? Hə, əzizlər. Çox gözəl qarşılayıb məni, hətta endirim də eləmişsən. Bəli, o xanım görsən mənim... Hansı vaxtına? Dur ki, mən olmayayım mağazada. Xanımlar, siz sən fikirdəsiniz. Mənə deyib göndərsiniz. Maya bacı kimi dedin, xanımlar. Hə? Hə, xanımlar. Bax, bu da gəldi. Ən sevilənimiz. Nərmin xanım. Bəli. Çox yaman ciddi. Sən bilmirəm, orada kim nəsə sənə yazır. Ay, Əli, bana yazır, hamila, xam indirim edirdi. Siz icazə vermədiniz. Yaxşı da demişəm də, əzizlər, biz tartışıb evdə axır bir nəticəyə gəlmişik ki, biz rejimə düşək. İkimiz də çünki çox yorğun rejimdə işləyirik. Vaxtı bölüşmüşük. Ay, küsüb çıxmışam da ikinci mərtəbəyə. Beşinci, saat 5-ə qədər, 5-ci günə qədər 5 gün, mən yoxam. 5-ə qədər, 1-ci gündən 5-ci günə qədər ilahədir işdə. 5-dən axşama qədər axşam simenində mənəm. Qılabraç axşam işləyir 5-dən sonra. Dejurnu saat. Dejurnu saatda mənəm. Bugün nə qədər çox mehriban kollektiviniz var, bəli. 5-dən sonra mənəm axşam gələnlər üçün. Birdən 5-ə cəndə özüdür burada. Bu 5-dən sonra gedir evə uşaqları, məktəbi yeməyi, mən qalıram işdə. Birdən 5-ə cəndə mən də çıxıb gedirəm, ustamız adım işləyir, işim var. Bax belə. Hə, yaydı qutarır, hələ biz bağır qeyib düzəldib köçməmişik. Sədəf düymələr. Kəpənəyin, bax, iki aşiq, biri sənsən, biri kişinin yoldaşın, bax, buradadır. Ya biri qızındır, biri oğlun, ya da nəvələrin. Bax, bunlar burada yanında. Sonra... Ən əziz iki insan, belə deyək. Ən çox kim istəyirsiniz o. Ən əziz iki insan kimdir, odur. Hə, hər üçün biridir. Hə, sonra yaydı, bax, istidir hava. Zeynəb, salam verəm səni. Gedirik hara? Hə, yaydı, istidir hava, gedirik ucara. İsti bir yandan, ağca qənət bir yandan, kişi də bir yandan, istidən pişdim, giyindim. Axşam da gəldi ailələr qonaq, attım pencəyimi üstünə. O da mojna, işləyirəm işə giyinməyə, o da mojna. Salidini bir qəşəyə paltar axtarlar, nəvələrim, o da mojna. Nəvələrim, xanımın nəvələri. Bu bir ikincisində ki, bunun özünü gözləyənlər var, üçüncü dəfədir gəlir, neçə yedin ərmiş. Bitir və yenidən gəlir. 120 manat, indirimlə. Koordinatları verir 100 manata, o da mojna, poycumda. 100 manata, gəlin aparım. Bax belə, 100-cə manata. Toqdan satış edirəm ən aşağı qiymətlərlə. Kimin nevreistir gəlsin, aparsın. Hə, canım sizə desin ki, ilahi bu paltarı istədi, mən gətirdim. Necə? İndi kimisi mənə gələk? Kimisi mənə istəyirsiniz? Yazılın gəlin, Nərmin yazır. Rezerv eləyin. Yer saxlayır, yer yazın. Kimisi mənə gələk? Kimi çox istəyirsiniz onu? Gəlin. Bir də gözlər ikimiz də burada olduq, çox da deyirəm yox. Hə, çox da burada olur. İkinci mərtəbədə mənəm, birinci mərtəbədə əlidim. Bir də gözsüz mən də düşürəm birinci mərtəbəyə çox. Elə demədə. Birinci mərtəbədə, şalvarlı dəstəri zalında, bahardı. Yubqa kofta şalvar tək zafças zalında. Zafças zalında, süper dedin ha. Zafças da, bəli, bəli. Hissə alırsan, birləşdirirsən şalvar kofta, kapri kofta, mayka. Görürsən də kişilərin gözündə zafçasdır, kofta şalvar. Fərəhin yubqalı dəst zalıdır, fərəhdir. Məsmə gündəlik dondadır. İrada gündəlik sarafandadır, Ayda veçernidədir, gözəl qızımız bizim almazımızda, ikinci mərtəbədə outlet 50% endirimdədir. Bu qızlar öz yerindədir.
Menecer oturub yuxarı başda nəmin öz resepsiyonunda heç belə durmur ayağa, heç kim üçün deyim bilərsiniz. Ancaq telefonla dastab deyilir. Həftəs olmuşlar olmayacaq, olar inşallah. İlahi mələrdəki bu hər yerdə. Bizi hər yerdə görə bilərsiniz. Aşağı yuxarı, aşağı yuxarı. İllərin profesional dərzisi gibi də şikayet gəlmiş indiyənəcəm mənim gözəl bacımdan. O da yuxarıdadır. Bəli, daim palatasında. Öz komandası ilə kabinetindeyim. Bizim gözəl rənamız öz yerindədir. Tönüşdəki mənim əzizim canım bizim buraların təmizliyi işinə baxan. Öz işindədir. Yəni, hamımız buradayıq da. Sadə xanım, salamlayıram sizi. Ailə, əsl ailə, sadiq, düzgün, dürüst insanlar hamısı buradadır. Əsas odur ki, başı yiyən yoxdur. Başı yiyənin başı yiyilib. Valla, başı yiyən burada olsaydı, bunların heç biri burada olmazdı. Çox yaxşı qızlardır, təşəkkürlər. Valla, əsas odur, başı yiyən yoxdur, hamı da işindədir. Başı yiyən ola, heç biri də işində qalmaz. Valla. Dedi də sözüm. Hə də. Başlayan bilməmiş, illərdir başlayan kim imiş burada. Başlayan başını elə özü yedi axırda. Həh, davam edirik. Bu gözəllik də 42-dən 50-52-yə cəmba buradadır. Neçəyə idi bu? 130. 100 manata ver də. Ay gözəl, Niqulə xan. Trend olmuşuq o sözlə də. Onu da dedilər. Zaten sənin hər bir sözün trenddir. Ceyranəni də deyirlər. Güldürük də Allahın da olsun. Bu oğlan qoca almır da neçə ildir. Bu qədər iş görür nə də yorulmur var olsun. Enerjisi bitmir. Bəs mənim qaynatam durur hər gün. Gedir bağa. Heç ona üzüm yarpağı lazımdır. Kisə-kisə yığır gəlir. Ki iş görsün ki sağlam qalsın. Həqiqətən. Tutu üzümü, tutu özümü, əncəri özü yığır. Maşallah neçə yaşı var? Maşallah. 70-i keçib. 70-dən yuxarı yaşı var, amma turp gibi yani. Maşallah da atama, maşallah de. Qadirəm maşallah. Nənə üzərli yandır. Salamlayıram anamda. Maşallah, bir söz niyə? Çünki iş adamı saxlayır. İş amma bəzi çox adamlar, kim? Divanda oturmaqda, şişir dəğədə də həkimdədirlər. Kim də kim? Kim oturmaq? Mən? Qardaşım. Qardaşım mən? Mən bütün gün işdə dörəm. Evet. Haqqıma girmə. Haqqıma girmə. Sarov olmaq üçün işləmir. Mən naturam belədir. Mən şirini xoşlayanam. Gəldi ya zakazlara. Gözəllər, ay gözəllər. Çox sağ olun. Bax. Əzizim. Gəlib zakazlar. Bax belə. 140 mal. Super, super, super mala. Həqiqətən super mal. Superior mal, superior mal. Materialı. Aa, ax qız, qara qız, skladda mal açır bütün günü. Onları demədim. Məsələn, mağazamızın gözəlləri. Xanımlara bir gün göstərək. İnşallah bir gün çalışıram bir story də göstərim mən sizə bu gözəl ailəmi, həqiqətən. Ax qızımız, qara qızımız da içəridə mal açır. Bir dənə də kiçik qızımız gəlib ki, mal paketləyir təzə. Çatdırmırıq kastanı, uca kastırın yanına paketçi qoymuşuq ki, malları püksün versin. Həqiqətən bir dənə də kiçik qızımız var mal paket deyən. Gördün də mənə nə dedi bayaqlar, nə qədər borcum var sənə. Ciddi, ciddi. İlahi də tanımır təzə gəlib. Nərmin. Tanıyırım. İlahi tanıyır, amma bilmir də. İlahi də nə qədər mal götürüb bugün də öz üçün baxmağa. Yaya da. Dedim ona hesabla dinlə, ona nə qədər dedi sənə? 800 800. Ya 742 manat ikini də dedi. Dedi ki, xanım, dedi nəqd verəcək silah, xanım yoxsa kart atacaqsınız. Dedim kart atacaq. Yaxşı gözlər. Maaşımdan çıxacaqlar. Əli Bey, uşaqlıq dostunuz sizi salamlayır. Nata. Kim? Nata uşaqlıq dostunuz. Kim? Uşaqlıq dostunuz Nata. Nata dostum natiq olar, deyən görək. Nata yazıblar. İndi axşam bax. Nata İlkin. Hə? Nata İlkin. Nata İlkin. Səhifəsinin adıdır Nata İlkin. İlkindir də. Nata nə işləyirsən? Nata yazıb da. İlkin dostumdur Nata. Baxın, baxın, baxın. Yoldaşı. Hə, yoldaşı. Nata, səni salamlayıram. Uşaqlıq dostumuz. Hə, ola bilər. Hə, lap yaxşı. Biz də salamlayırıq. Qardaş, mən də sizi salamlayıram. Biz də salamlayırıq. Və yaxud da ki, Natiq qardaş. Nurgül də bizi Bilgəhdən salamlayır. Bu dəstən Buzovnada var. Var məncə. Hə, yoxdur. Yoxdur. Zagulba filialımızda. Niqulə xanım. Nərmin nöşürəyə getdi. Özümüz brend, malımız trend. Bir də üzəri yandır, üzəri. Valla gözə gəlir. Çatdırılmalarımız hər bir yerə var.